Demək, bugünləri Aslan, İqbal Aslanlının ziyarətinə gəlirlər. Süleyman qardaşımız da onlarla bahəm bir yerdə gəlirlər. Süleyman qardaşımız da şəhid Mahmudlu Babəkin atasıdır. Şəhidimizin atasıdır. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Biz də inşallah onları gözləyirik, gəlsinlər. Allah cəm şəhidlərimizə rəhmət eləsin, ziyarət eləyik. Şəhidimiz İqbal Aslanlı. İqbal Aslanlı'nın bir ziyaretine geldiler. Süleyman kardeşimizden bahen bir yerde geldiler ziyaret etmeye. Allah canım şehitlerimize rahmet eylesin. Demek ki şehidimiz İqbal Aslanlı'nın ziyaretine geldiler. Süleyman kardeşimizin maşını bir de başka konaklarımız da var. Şehidimizi ziyaret edildiler. Allah canım şehitlerimize rahmet eylesin. Şəhidlərimiz oldu qarşısında baş əyilir, ailələr qarşısında baş əyilir. Bəlkə dediyim kimi şəhidimiz İqbal Aslanlı ziyarətinə gələnlər var idi. Qardaşımız Süleyman qardaşımız da onlarla bahəm bir yerdədilər. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanir rahim. Maliki yevmiddin. İyyaka nesta'in. Ihdina sıratal müstakim. Sıratal ladzina en'amta aleyhim ghayril mağdubi aleyhim veladdallin. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Mevlid sabah ve ile arvahil
Amin. Şəhidlərimizin ruhları şad. Amin. Mərhumun ruhları şad. Amin. Mərhum şəhidimizi ziyarət edənlərin əmvatlarının ruhları şad. Amin. Rəhiməllahu mən yəqrəu fatihə. Allahumma salli ala Allahumma salli ala Muhammed ve ala ali Muhammed. Bismillahirrahmanirrahim. Rahman ve Rahim. Maliki yevmiddin.